bir tərəfdən qorxmayan insan normal adam deyil. Yəni bu mütləqdir də, bu mütləqdir. İkinci bir halda siz baxın, o qədər mən, o bizim əskərlərimiz o anda o qədər o şərəf, his, o həyəcan var idi ki orada, yaxşı mənada, yaxşı mənada. Biz, yəni bəlkə də düşmən tərəf olsaydı, qoyardı, qatardı, bütün prosesləri alındı. Amma 6 dənə maşın gözümüzün qabağına düzülür, biz maşınımızı saxladıq orada. Bax, həmin, bax, bu Ural idi, sürücüsanı, Səxavət, Səxavət. Ev yox, bax, həmin, indi bunun ətrafına baxın, bax, sağ soluna fıran, hamısı deşik-deşikdir. Bax, Fransız görəksiniz ki, maşının sağı sol hamısı deşik. Patpresi sol tərəfdən qırıqdır, eləcəsinə də qalıb orada. Saxlamış yox nəyiz. Düşmüşük ki, görən maşının içərisində yanan, nə bilim, nə olan. Aviasiyada başımızın üstündədir. Yəni, Allah saxlayanda qurban olum Allaha. Bu şey bizimkilər qaldırdılar, nə bilim, nə oldu, nə olmadı. Qismətdir də, yəni, o 6 dənə maşın orada yandı, yoldaşlarımızı çıxartdıq, təxliyə elədi. Yəni, Allah elə kitdi, biz köməkli göstərdi. Sağ salamatlı yenə davam elədi, yolumuzu tapşırımızı icra eləyib qayıtdı.